hər vaxtınız xeyir olsun, əzizləyicilər. Xoş gördük hər birinizi. Bugün Allah bütün qurbanları qəbul etsin. Allah bütün nəzirə, niyyətləri qəbul etsin. Bugün Əli ilə Elgünün qurbanı var. Onları kəsirik. Bugün qonaqlarımız var, qurban paylayacaq. Allah qəbul etsin. Dostlar, bugün qeyd etmişim ki, qonaqlarımız var. Qonaqlarımız baldızlarımdır. Anam geldi. Bir də yoldaşımın dayısı oğlu geldi. Qurbanımızı kəsdik. Allah hər kəsin qurbanını qəbul etsin. Yedi və paylayaq. Bir də bugün qonaqlarımız olacaq. Onlar da bir tikə yesin. Allah qəbul eləsin. Kebab çəkmək istəyirəm. Bir də kəkotulu pörtüm edəcəm. Bizim işimizə başlayaq. Sən apar, beləcə apar, daha bilirsən də kimləri verəcəm. Hamısını apar. Elgün, get bir dənə ləyən gətir, bu əti yürür. Get bura. Ay, alam ne yok. Dostlar, salam, sabahınız xeyir olsun. Bugün yine Anurənin mətbəxinə qonaq gəlmişik. Allah hamının qurbanını qəbul eləsin. Bunlar sən də xoş gəlibsən. Qurban kəsiblər. Şəmkir pörtməsi eləyirik. Ona görə əti bir saat qabaqdan suya qoymuşam. Yumuşdum bax. İndi biraz suya qoyaq. Suya qoyanda bütün qanı çıxırdı. Yəni kəf qalmır çox. Biraz bəri qurtar alışır.
deyim. Allah hamının kurbanını kabul edersin. Amin. Amin. Un kapağı buradaydı. Kaynamağa başladı. İçine bir tane acı biber, 3-4 tane şirin biber, 2 böl tökürük, biraz da kek otu. Daha da güzel olsun. Bir tane de şirinliyet hazırlamak istedim dostlar. Testeresi bir tane de şirinliyet edin ki çay süfrem için. Bir dana kek hazırlamaq istəyirəm. Şokoladlı, sadə bir biskvitdir. 5 ədəd yumurta lazımdır. İki stəkan yarım şəkər tozu. Yarım süt, bir stekan duru yağ, dört beş stekan oldu. Yine belki onu çekeyim ben size. Şimdi ben her şeyi gözü yarı çevirem. 2 çörek kaşığı da kakaodu. Bir dolu çay kaşığı da soda. Stekanını töymüştüm, bir stekanı da töktüm. Biraz sıyı xəmir edirik. Onu az az tökürük. Bir stekanı da əlavə elədim. Cəmi 5 stekanı da un töktüm.
Önceden sildirilmiş 180 dereceli sobada da pişirin. Kebabın soğandı kebaba. Biraz da oradan kişniş getireceğim bura. Bu kişnişi de doğru yapıyor oğlu. Kebabın üstüne dökmeyelim. Şimdi bu salatın pomidorunu zaten yiyeyim bu kadar. Bir iki dənə belə cəfəri atırıq içine, tamı güzel olsun. Anne de yiyor onda bir yolu hamsı kurusun. Yağ vazları. Dostlar, artık yavaş yavaş stolumuzu bəzəməyə hazırlaşıram. Qonaqlarım gəlir. Hazırlamışam. Glazurdu. İndi videolarımızın birini inşallah paylaşarım necə hazırladığımı. Biraz limonatımız soysun. Üzərini tökək, bəzəyək. Oy, Ayzər balam gəlmişsən bibisinin. Bibisinin şirinliyi gəldi. Oy, bibisinin bulbulu. Artıq ətimiz üzrədir. Süzək suyu. Şirin çörəyimiz soğuydu artık. Şokoladını tökək.
qabıqla bir iki yerindən deşdəkləyirik ki, şokoladından içinə də getsin. Ayzər pişik görür, gönə sevinir. Üzərinə də ağ damla şokoladın belə qırıntıları var, onunla bəzəyirəm. Yenər, sən salata hazırla. Hə, un yu, hə. Artıq buğlamamız hazırdır. Biraz da az xodda dəmlənsin. Xiyar gətirmə, amma kərim gətirmə, onu da qayrıq. Kebabımız için kartof da hazırlayırıq. Kartofumuzu biraz koyaq soğutma pişsin ki, yaxşı pişsin. Sonra yağın, duzunun sarı kökünü vurup işte kebaba çekerik. Böyle bütöv, az suda biraz da duz tökürəm. Biraz kaynasın. Sonra götürürüm.
dostlar, tələsik olsa da şirniyyatım çox gözəl çıxıb. İçi diş dişli, dadlı, sadə, tez başa gələn bir şirniyyatdır. Şirniyyatlarım da dostlar, rozayla qozlu limon çəkdi, bir də şəkər payrədi. Bunların da stolumuza qoyaq. Qoy mən aparım anne. Yeni narinumu aparırsan mı? Hazırdır mami yemeğim. Yemeğimiz hazırdır. Onu da getirin çekeyim ama çekeyim. Gelir. Bırak değil mi? Ben bu kulunun üstüne koymayacağım. Boş kapına koyacağım. Gör hasmını getirdim. İkisinin de hasmını istesin onu koyayım. Bu geldim de yaşlı. Şunu söyleyeyim. Git bir şey turlu yap bu tikesini ver bırak. Elini bırak koy bir şey verin. Bence pişeyim payını. Piş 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 piş. Alın çörek ısla. Bu falan tamam sevdi ya. Falan da pişeyim. Al. İstedi. İstedi ya yanaştı değil mi? Yavaş yavaş. Maşallah, hoş gelmişsiniz. Sağ olun. Hemşe siz gelesiniz. Çünkü meclisimiz dayıda bizim kurban payımız var idi. Onu kesmişik. Uşaklar başımıza yığılıp. Allah kabul eylesin. Allah kabul eylesin. Что-то
Tomuz pişib artıq hazırdır. Çıxıram bura, indi duruyaq. Qırmızı pul biber acı. Sarı kök. Qırmızı şirin pul biber. Bir də qara siyot. Kartof pişəndə atmışam. İndi biraz da bura tökürəm. Kartofun arasına böyle quyruqdan taxırıq ki həm kartofu yağlı etsin, həm də dadı gözəl olsun. Əllərinə sağlıq Ayda, çox gözəl çıxıb. Allah canını sağ eləsin. Həmişə xeyir işlərdə, yaxşı günlərdə çəkəsin. Dostlar, kababımız da çəkdi. İndi süpürəyə verək kababımızı. Yoldaşımın dayısı oğlu çəkdi. Çox sağ olsun. Allah canını sağ eləsin. Əziyyətimizi çəkdi bugün. Dostlar, bugün qonaqlarımız gəlib, hamısı xoş gəldilər, səfa gəldilər, atam bayaq qeyd elədi hamısını. Çox sağ olun, Allah canınızı sağ eləsin, hamı xoş gəlib, hər kəsin qurbanı qəbul olsun, içində də bizim süfrəmiz, həmişə belə yaxşı günlərdə şirin qonaqlarımızla, əzizlərimizlə olsun. Çox sağ olun, hər kəsin xoş olsun, əziyyəti çəkənləri də Allah kömək olsun. Allah qəbul edir. Allah qəbul edir. Like vermeyi unutma. Kanalımıza da abone ol. Çok sağ ol. Vardı ana sevenler. Hamınızı salamlayıram. Azizlerim yine de.
Bugün yenə də həmcə deyirsiniz baba görünmür, baba da gəlib. Amma baba bahçıya gedəcək, mətbəx resiplərində yenə babanı görərsiniz orada. İnşallah. Çox sağ olun. Çox sağ olun. Sizin sayənizdə bu kanallar yüksəyə qalxır. Allah sizdən razı olsun. Like verən barmaqlarınız dərd görməsin. Bizə baxan gözlərimiz daim var olsun. Like verin. Kanalımızı izləməyə davam edin. Çox sağ olun. Başka işim var. Başka iş olalım görüşeceğim. Pervin gel otur kadın. Gel çay iç. Ne istiyorsun Hacer? Ya ben zaten körüyüm. Ya yoktan baktım.